Belə bir deyim var, deyirlər ki, Həzrəti Əli Peyğəmbərin möcüzələrindəndir. Peyğəmbər ki, 23 illik risaləti dövründəki bir Əli yetişdirdi və elə bir şəxsiyyət ki, bugün tarix yazanlar, hətta məsihi tarixçilər belə, məsələn, görürsən, kitablarında yazırlar ki, ey dünya, nə olardı ki, bir dəfə də gücünü toplayardım, bir dəfə də özünü toplayardım, bir dənə də Əli yetişdirərdim, bir dənə də Əli verərdim. Ondan sonra deyir, amma olmayacaq. Çünki Əlini Peyğəmbər yetişdirmişdir, Peyğəmbər yoxdur. Ona görə Peyğəmbərin möcüzəsindədir. O bəzilər, alimlər deyirlər ki, xanım Zəhra Allahın özünün möcüzəsidir. Yəni, Allah yetişdirib, Allah tərbiyə edib, Allah Peyğəmbərə göstərişlər verib ki, bir vücud gələcək ki, gərək bu cür eləyəsən, bu işləri görəsən. Peyğəmbər üçün müqəddimələri Allah göstərişlər verib. Xanım Zəhra dünyaya gəlməmişdən qabaq ki, bütün müqəddimələri də Allah verib. Məsələn, Peyğəmbər apardı Meyraca. Meyraca Tuba ağacının meyvəsindən yedirtdi Peyğəmbərə. Bunlar hamısı müqəddimələrdir ki, o nur, xanım Zəhranın nuru Peyğəmbərdən xanım Xədicəyə ötürülməlidir. O pak nur və Allah istəyir bir cür yəni, ötürülsün. Ki, meyracı aparır, orada o tuğba ağacının meyvəsindən yedizdirir Peyğəmbərə. Ki, hədisdə var, tuğba ağacı bir ağacdır ki, cənnətdə bütün Peyğəmbərlərin həyətində o ağacdan var. Yəni, demək istəyir, bütün nübüvvətin hamısının bir yerə yıxsaq, bütün nübüvvətin hamısının sirrini ötürəcək xanım Zəhraya. Necə ki, başqa hədisində buyurur ki, hər kəs istəyir Adəmin ətrin duysun, hər kəs istəyir İbrahimin ətrin duysun, Musanın ətrin duysun, İsanın ətrin duysun, bir sayır peyğəmbərləri. Axırda hər kəs istəyir bütün bu peyğəmbərlərin hamısının ətrin duysun, mənim gülüm Zəhranı iynəsin. Yəni, nə demək istəyir? Demək istəmir ki, xanım Zəhrana bir ətri gəlir. Yəni, demək istəyir, hər kəs Musada olan sirlər, İsada olan o sirlər, fəzilət, məqam, onlar hamısını cəmləsən, toplasan bir yerə, olan hamısı yığışıb, toplanıb qızım xanım Zəhrada. Ki, o da Tuba ağacı da belə bir ağacdır. Ki, ondan sonra gəldi yerə, Allah deyir Peyğəmbər yerə, heç kəslə danışmayasan, heç kəslə təmasın olmasın, get dağa, Orada etikaf saxla. İstəyirəm, ancaq ibadət eləyəsən. Heç kəs olmayacaq yanında. Etikaf qutarandan sonra Allahın növbəti göstərişi gəlir Peyğəmbərə ki, Peyğəmbər artıq gərək gedəsən evə ki, ta bu nur səndən xanım Xədicəyə ötürülsün. Niyə Allah xanım Zəhradan ötürüb bu qədər müqəddiməni hazırlayır? Nədir məqsədi? Çünki Allahın yer üzündə işini görəcək xanım Zəhradan. Allahın yer üzündə işini görən insanlar var ki, o höccətlər, onlar Allahın yer üzündə işini görür. Xanım Zəhranı ona görə yetişdirir ki, yer üzündə Allahın işini görəcək, dinin işini görəcək. O, Allahın razı olduğu dinin məsuliyyətini götürmək lazımdır, götürə bilən insan lazımdır. Ona görə bunu, bu ruhun müqəddimələrini Allah özü düzəldir. Ona görə deyilir, xanım Zəhra bir növ Allahın özünün möcüzəsidir. Necə Peyğəmbər Əlini yetişdirib, Xanım Zəhranı da Allah özü yetişdirib. O vücuddur ki, hədisdə var, xanım Zəhra namaz qılanda tən həcu fəssəla, təngi nəfəs olurdu namaz qılanda. O vücuddur ki, gəlib o cür ibadət eləyir ki, Allah o ibadətlə iftixar eləyir.